Salam əziz izləyicilər. Bugün Şaftalıda yarpaq bükülməsi məsələsinə baxaq. Və bu körpə bir şaftalıdır. Görürsünüz, yarpaqlar bükülüb. Amma o fındığın yarpağı bükülməsi məsələsi ilə bu fərqlidir. Bu fərqli xəstəliklərdir. Bu xəstəlik göbələk xəstəliyidir. Ona görə bunu dörd bir yandan çimizdirirəm. Bu çimizdirirəm sözünü təsadüfi işlətmədim. Bunu doğrudan da çimizdirmək lazımdır. Nədir bu? Deməli, Fairy maye sabun. Fairy sabun, yəni bu sabun rolunda da indi o başqa sabunlar da vurmaq olar. Bir ikiz bir bu qaba bir 15-20 qram P2 əlavə eləmək olar. Bir 3-4 damcı da yod vurmuşam. Bax, bunun tərkibini dedim. Bax, bu mənim bu vasitənin tərkibini dedim. Və bu eksperimentdir. Görək bunu faydası olacaqmı, nə qədər olacaq? Deməli, dörd bir yandan vururuq. Bax, budaqların da qabığına da vururam. İndi burada bir məsələ var. Bu çiçək vaxtıdır. Mən bilmirəm bu çiçəklər tozlanıb, tozlanmayıb. Və onu da bilmirəm ki, bu çiçək tozlanmayıbsa ziyanı olacaqmı? Bax, bu sabunlamanın çiçəyin tozlanmasına ziyanı olacaqmı? Onu bilmirəm. O zəhərli dərmanlar vuranda çiçək vaxtı bütün o arı kimi həşəratları da zəhərləmək olar. O da məqbul sayılmır. Yəni çiçək vaxtı dərman vurmaq ümumiyyətlə məqbul deyil. İndi mən bunun meyvəsinə göz dikməmişəm. Sadəcə ağacın özünü xilas eləmək istəyirəm. Balaca ağacdır. Bu gilas ağacına ehtiyac yoxdur. Amma indi sizlə bir yerdə mən təcrübə aparmaq istəyirəm. Hamımız təcrübə qazanaq. Mən bilirəm buna skor vurmaq lazımdır, yaxud xoruz vurmaq lazımdır. Yaxud başqa bu cürə dərmanlar var. Amma onu istəmirəm də vurmaq ekoloji baxımdan. İstəmirəm o dərmanları vurun. Görüm bu cür türkəçərə üsullarla bunu aradan qaldırmaq olurmu? Buna bir dəfə mən bunu vurmuşam. Bir partiya vurmuşam. Bu ikinci dəfədir vururam. Bu ikinci dəfə niyə vururam? Bax, məhz bu ağacda görürəm ki, o bükülmüş yarpaqların sayı azalıb. Artmalıydı, amma azalıb. Ola bilsin ki, bunun faydası olub. Artım dəqiq yoxdur. O sabunlu yarpağa yəqin ki, o göbələk yaxın düşə bilmir. İnşallah bunun nəticəsində çəkib göstərəcəm. Faktiki biz bir yerdə bu təcrübəni aparmış olacaq. Siz də izləyirsinizsə mənim kanalımı. Görəcəksiniz bu nə ilə nəticələndir. Alınmasa, dediyim kimi, digər dərmanlardan vurmaq lazım gələcək. Min cürə adları var. Hətta general, marşal, belə adlar da qoyurlar dərmanlara. Apteklər doludur, bağçılıq apteklərində. Əgər bu faydası olmasa, ondan istifadə edəcəm. Hələ ki, ümidim var ki, bax bu adi evdə düzəldilən bu dərman bunu sağalda bilər. O fındıq üçün çəkdim, göstərdim. 3 hissədən ibarət. Faydası oldu. Amma orada həşərat idi. Mənənə deyirlər. Bu həşərat bükmüşdü. Bu da fındıqlı. Buna da vurun ki,
Eğer fındığa düşebilirse o həşərat buna da düşə bilər. Elə belə hər ehtimala qarşı buna da vururam. İndi inşallah bir neçə gün keçsin. 10 gün keçsin. Bir də təkrar bunu qayıdıb video çəkmək fikrim var bundan bağlı. Ola bilsin ki, bunun heç faydası olmayacaq və biz biləcəyik ki, bu cür yarpaq bükülməsinə bu əlac eləmir. Hələ ki bir balaca ümidim var 5-10%. Burada da təzə şaftallar çıxıb. Toxumdan çıxıblar. Buna da olum. Belə bu armudum da keçən il xəstəlik tutmuşdu. 2 xəstəliyi var idi. Manilyoz və yanıq. Əvvəl bir xarakterdeydi, quruyurdu butaqlar, sonra şirə də verdi, nə bilim nə oldu, bilmirəm. 2 əlamətli xəstəliyi var idi bunun keçən il. İndi şükür Allaha, nədirsə yaxşıdır. Bu yetim də məhv olub gedirdi. Buradan kəsdim. Elə yay mövsümündə, yəni ağaçlarıma mövsümünə qorxdum bu qalmasın. Bunu da vurun, bu ziyansız bir şeydir bu. Yoddur, sabundur, bir də Ferex'dir. Bunun ziyanı yoxsa vurun geçsin. Bir Allah zəhmət çəkib hazırlamışam. Aşağı tərəflərinə vurun. Əgər aşağı tərəf xəstəlik tutmasa, yuxarı tərəf tutsa, onda dəqiq biləcəm ki, bax bu əlac eləmək olar bu cürə. Bu faydalı bir tədbirdir. Profilaktik tədbir. Bu aşağılarına. Benim yadımdan çıxsa, siz yazma salarsınız ki, bunun aşağısına dərman vurmuşlar. Bəli, bu da bizim təcrübəmizdən biri. Yəqin ki, bəs eləyər. Çox incitməyim sizi. Sağ olun, sağ olun.